Astarada avtoxiliqanlıq edən şəxs saxlanılıb, sürücünün qayda pozması azmış kimi qəza törədərək başqa bir avtomobilə də ziyan vurub. Avtoxiliqan şəhər ərazisində yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq cəmiyyətə qarşı açıq hörmətsizlik edib, eləcə də piyadalara və yol hərəkəti iştirakçılarına ciddi təhlükə yaradıb. Avtoxiliqanlıq hərəkətlərini Bakı şəhər sakini olan Hikmət Hətəmli Mercedes markalı avtomobillə edib, daha sonra isə idarəetməni itirib və avtomobil yolun kənarında dayanmış Nissan markalı maşın Mağazamın qarşısında olduğu zaman avtomobilin təkər səsinə çıxdıq bayra, gördük bir nəqliyyat vasitəsi sürüşərək zigzag hərəkətlər elədi və gəldi mənim maşınımın qapısını əzdi. Maşının arxasıdır qarşı, yığışıra bilmədim. Getdim dəydim bir duran vəziyyətdəki maşına. Yol polisi əməkdaşları tərəfindən saxlanılan avtoxiliqanın avtomobiliyə etibarnaməsiz, həmçinin sürücülük hüququ olmadan idarə etdiyi məlum olub. Sürücü Astara şəhərin Mirzə Cəbiyev küçəsində avtoxiliqanlıq hərəkətləri edərkən idarə etməni itirmiş və dayanmış vəziyyətdə olan digər nəqliyyat vasitəsinə dəyərək maddi ziyana səbəb olan zərər yetirmişdir. İntizamsızlıq edən yol hərəkəti qaydalarını kobud şəkildə pozan həmin şəxs barəsində inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib.